Bir daha salamlıyorum bizim bütün izleyicilerimizi. Biz öten müzeremizde İncesanət ve onun ayrı-ayrı növləri hakkında kısa məlumat verdik. Bu məlumatları mən önceden hazırlamışam ve vaxt itkisinə yol vermemek için, sizlerin vaxtını çox almamak için. Nəzər alsaq ki, biz bunu sosial şəbəkənin üzerinden yayırıq ve uzun müddətli videolar daha çox tamaşaçılar tarafından izlenilmir, axıra qədər izlenilmir. Ona göre biz bunu kısa videolar şəklində təqdim etməyə çalışırıq. Bugün bizim danışacağımız mövzu rəngkarlıq haqqındadır. Biz ötən dəfə incəsənət haqqında danışanda ümumi məlumatları verəndə dedik ki, rəngkarlıq incəsənətin növlərindən biridir və bunun da qədim tarixləri vardır. Biz orada danışanda kısa bir şəkildə Altamir mağarasındakı divar üstü boyalardan danışdıq. Ümumiyyətlə, insan oğlu yarandığı ilk günlərdən itibarən incəsənətə maraq göstərmişdi. Bu, onun həyat və fəaliyyəti ilə bağlı olmuşdu. İndi o qədər dərinə gedib o məsələlər haqqında danışmaq istəmirəm. Yəni, bugünkü mövzumuz o deyil. Mövzu rəngkarlıqdır. Rəngkarlığın, qeyd elədiyimiz kimi, təsvir incəsənətin növlərindən biridir və bu, müasir dövrdə də bu texnikanın inkişafı, bu bir rəssamlıq texnikasıdır və bu texnikanın inkişafı müasir dövrdə müxtəlif üsullarla, müxtəlif vasitələrlə daha da genişlənir və lakin buna bir ümumi istiqamət də demək olur. Ayrıca hətta incəsənət sayəsində çalışan bir çox insanlar özlərinin beşə təsnifatı baxımından da rəngkarlıq, qrafik, rəngkar, boyaçar şəklində də deyirlər buna, heykəltaraş kimi özlərini bir digərlərindən fərqləndirirlər. Amma bunların hamısı ümumi o rəssamlıq anlayışının dəyişiminə daxil olan bir məsələdir. Rəngkarlığın içərisində 4 əsas növ ayrılır. Monumental rəngkarlıq, dekorativ rəngkarlıq, dəzgah rəngkarlığı, teatr dekorasiya rəngkarlığı, teatr dekor da deyirlər buna və ayrıca bizim rəssamlıq akademiyasında, eyni zamanda bir çox dünyanın başqa akademiyalarında bunları ayrı-ayrılıqda bir peşə istiqaməti kimi tədris olunur, insanlara öyrədilir. Azərbaycanda bu təsviri sənətin rəngkarlıq müxtəlif dövrləri əhatə edən bir inkişaf yolu keçmişdir. Təsviri sənətin ən qədim nümunələri arasında eramızdan əvvəl 8-5 əsrlərdən bugünümüzə çatan Qobustan qaya təsvirləri, Gəmi qaya təsvirlərini biz deyə bilərik. 14-13 əsrlərdə təsvir sənətinin ən geniş yayılmış və yüksək inkişaf etmiş növünü kitab miniatürü təşkil edirdi. Əgər 14-cü əsrdə miniatür sənəti bədii üslub xüsusiyyətlərinə görə monumental divar boyaçarlığının təsiri altında inkişaf edirdisə, indi əksinə, kitab miniatürü təsviri və dekorativ vasitələrin bütün növlərinə təsir göstərir. İncəsənətdə vahid bədii üslubun ifadə vasitələrinin yaranması və inkişafında rol oynayırdı. 16-cı əsrdə Təbriz Miniatür Məktəbinin keçdiyi inkişaf, bədii üslubun formalaşması ilk növbədə həmin dövrün görkəmli rəssamları Sultan Məhəmmədi, Mir Müsəvvir, Mir Seyid Əli, Müzəffər Əli kimi sənətkarların yaradıcılığı ilə bağlı olmuşdur. Sultan Məhəmmədin əsərləri Şahnamədə, Hafizin Divanı və Şah Təhmasib üçün hazırlanmış Nizami Gəncəvinin xəmsəsinin məşhur əlyazma nüsxəsində toplanmışdır. 19-cu əsr Azərbaycan təsviri sənətində realist meyllərin inkişafı Mirzə Qədim İrəvani, Mirzə Möhsün Nəvvab və Xurşud Banu Natəvan kimi rəssamların yaradıcılığında öz əksini tapmışdır. Bu dövrün realist rəssamlarının yaradıcılığının əsas xüsusiyyətlərini müşahidəçilik, ifadəlilik, konkretlik təşkil edirdi. Həmin rəssamların yaradıcılığında təbiəti, insanı, real əşyaları təsvir edirdilər. Mirzə Qədim İrəvani öz dövrünün məşhur rəssamı, nəqqaşı, bəzənk ustası kimi 100-dən artıq əsər yaratmışdı. Bir Möhsün Nəvvab Qarabağlının sulu boya ilə çəkdiyi Teymur Ləncin portreti, çiçəklər, quşlar və s. əsərləri onu realist rəssam kimi tanıtmışdı. Bizim Azərbaycanda rəngkarlıq sənətinin o tam anlamı ilə, inkişafı ilə bağlı əsas işlər 20-ci əsrin əvvəllərindən başlayaraq görülməyə başlamışdı. Bu dövrdə bizim incəsənətimizə yeni simalar gəldi və 20-ci əsr incəsənətimizin rəngkarlıq sənətində sayəsində çox böyük rəssamlar həyata qədəm qoydular və bu ötən dövrə baxdıqda 100 ilə təxminən əhatə edən bir dövrdə bizim böyük rəssamlarımız meydana gəldilər. Onların arasında Tağı Tağıyevin, Sadıq Şərifzadənin, Həsən Akverdiyevin, Əzimzadənin, Qəzənfər Xalıqovun, Salam Salamzadənin və bir çox başqalarının adlarını çəkə bilərəm. 50-60-cı illərdə
bu sıraya yeni insanlar koşuldu. Bunların arasında hususilə də 2. Dünya müharibəsi dövründə Mikhail Abdullayevin, Sadık Şərəfzadənin, Səttar Bəhluzadənin, Oktay Sadıqzadənin, Baba Əliyevin, Kamil Xanlarovun adlarını qeyd etmək olar. Müharibədən sonraki dövrdə bizim incəsənətimizə daha yeni və Rusiyanın xüsusilə də ən qabaqcıl o ali təhsil müəssisələrində təhsil alıb dönən insanlar qatıldılar. Onların arasında dünya şöhrətli rəssamlarımız var. Tahir Salahov, Toğrul Nərimanbəyov kimi böyük rəngkarlarımızın adlarını qeyd eləmək olar. Və bu dövrdə də bizim incə sənətimiz xüsusi bir inkişaf, rəngkarlıq sənətimiz inkişaf yolu keçdi və bizim rəssamlarımızın o dövrdə yaratdıqları bütün əsərlər, onların yaşadıqları mühit, onları düşündürən suallar, onları ətraf aləmlə bağlanışdıran fəlsəfi məqamları özündə əks elətdirirdi və dövrün bədii obrazı, məhz insan obrazı məhz bu böyük rəssamlarımızın əsərlərində öz əksini tapmışdı. Və bugün də Azərbaycan rəngkarlıq sənəti inkişafı özünün əksini bax, bu qədim ənənələrin üzərində bərqərar olunmuş şəkildə tapır və dünya incəsənətinin, dünya rəngkarlığının bədii üslub və xüsusiyyətləri ilə bir-birinə yəni bağlanmış şəkildə olur. Beləliklə, biz bu qısa yəni, videoda bizim rəngkarlıq sənəti, onun növləri və Azərbaycan rəssamlarının yaradıcılığının qısa özəti şəklində rəngkarlıq sahəsində gördüyü işlərin qısa özəti şəklində bunları verdik. Bir daha qeyd edirəm ki, bu videonun məqsədi ayrı-ayrı rəssamların yaradıcılığının təqdim edilməsindən deyil, bu sənət növü kimi bunun xarakterizə olunmasından gedir. Biz hələlik açar sözlər haqqında danışırıq. Gələn görüşlərə qədər.